Kızım sen ne yemişsen? Ne yemişsen onlara? Azıb satırsan? Kilosu nesi verirsiniz? Haralsan sen? Gören boyun harasından? Bu vesabetle gezip toparlayırsan onları. Neçə yaşın var? 12-13. Yaxşı, orta məktəbə getmirsən? Gedirəm, orada sinif yoldaşlarım pisliyə. Bundan sizin evdə işləyən neçə nəfər var? Kim işləyir sizdən? Ölkə yatan işləyir, Ölkə yatan işləyir. Bəli? Ölkə yatan işçisi bir yerəsində işləyir. Anam Nərman parkında işləyir. Köynəyə varaqda bazan edir. Mən də həlq çıyıram. Qanunla imkan vermir sənin işləməyin axı. Yəni buna görə sənin məktəb direktorun və müəllimin demirmi ki, bu işləmək olmaz, məktəbin davamiyyətini pozmaq olmaz? Oysa köhnə məktəbdə işlə demir. Məktəbin köhnəsi və təzəsi olmur, ora təhsil müəssisəsidir. Yaxşı, gündə nə qədər pul qazana bilirsən bu hel qutusu yığmanı? 22 manat. Bununla nə ailə dolandırırsınız? Özüm ürəyim nəsir alıram. Yəni özünə evinizə heç kömək eləyirsən? Arada bir. Neçə yaşın var? 12. Mən hesab edirəm ki, sən təhsil almalısan. Sənin gələcəyin yaxşı ola bilər. Bugün el qıçı yığmaqla olmaz. Dostlar, biz hal-hazırda deməli Gəncədəyik. Bir uşağın belə el qıçı yığaraq satdığını gördüm. Diqqətimi çəkdi, ona görə də bunu reportaj kimi hazırladım. Sənin adın nə idi? Ənarə. Gerin boyun harasındansan? Qaramusalı kəndi. Qaramusalı kəndi.